yaşlıları koronavirustan qoruyaq. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə, koronavirusa qarşı ən həssas təbəqələr xroniki xəstəlikləri olanlar və yaşlılardır. Buna görə, yaşı 60-dan çox olan insanlar xüsusi tövsiyələrə əməl etməlidirlər. Əllərinizi sabun və ya spirt tərkibli məhlulla tez-tez yuyun. Asqıran və ya öskürən zaman ağzınızı və burnunuzu kağız salfetlə tutun. İstifadədən sonra salfeti qapaqlı tullantı qabına atın. İctimai yerlərə daha az gedin. Mümkün qədər ictimai nəqliyyatdan istifadə etməyin. Alış-veriş üçün yaxınlarınızın köməyindən istifadə edin. Evdən çölə çıxarkən özünüzlə götürdüyünüz əşyaları, məsələn, kitab, çanta, telefonu qayıtdıqdan sonra nəm salfetlə silin. İstifadədən sonra salfeti qapaqlı tullantı qabına atın. Kommunal ödənişlər zamanı elektron xidmətlərə üstünlük verin və ya bunu yaxınlarınıza həvalə edin. Yaxınlarınız xarici səfərdən qayıdıbsa və onlarda soyuq dəymə əlamətləri varsa, həmin adamlarla kontaktları məhdudlaşdırın və həkimə müraciət etmələrini tələb edin. Mümkün qədər poliklinikaya getməyin. Zərurət yarandıqda sahə həkimini evə dəvət edin. Sizdə mövcud olan xəstəliklərlə bağlı həkiminizin tövsiyələrinə tam əməl edin. Yaşlıları qorumaq hər birimizin öhdəsinə düşür. Onların qayğısına qalmalı, gündəlik tələbatlarının ödənilməsinə yardım etməliyik. Özümüzü qoruyaq, böyüklərimizə sahib çıxaq, əzizlərimizə dəstək olaq.